Allah Qur'an-ı Kərimdə dünya ilə axirətdən danışan deyir: "Vəl tənzur nəfsün bimə qaddəmət liğəd." Dünya adı və axirətin adı Quranda. Axirəti Allah sabah deyir. Əgər axirət sabahdırsa, dünya bu gündür. Allah istəsin ki, bu günlə sabah arasında nə qədər az fasilə varsa, unutma, sənin də vaxtın, sənə ayrılan ömür çox azdır. Bir əcəlin var, bitəcək. Bugün kimi bax bura, sabah yiyəcəksən. Sabah burada deyilsən artıqsın. Sabah başqa bir yerdəsən. Fəmən yəməl misqalə zərrətin xeyrən yaraq. O yerdəsən ki, zərrə qədər nə etməsənsə, onları sənə təqdim edəcəklər. Yəni, bura bugün kimi baxa bilsən, nə gözəl. Yaxşı. Ona görə dünya məzəmmət olunub hansı nöqtədə? O nöqtədəki insanı qafil edib, həqiqi hədəfindən yayındırır. Dünya tərif olunub hansı nöqtədə? O nöqtədəki sən dünyaya yol kimi baxırsan, körpü kimi baxırsan, bugün kimi baxırsan və bu dünyada quruculuq edirsən, nəsə yaradırsan, bu mənada tərif olunub.